Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Bugünkü dərsimiz bağlayıcılardır. Rus dilində bağlayıcılar həddindən artıq çoxdur. Ona görə də biz təkcə bu dərslə kifayətlənməyəcəyik. Zaman-zaman bu mövzuda digər videolar da olacaq inşallah. Amma biz bu gün sadə tərkibli və gündəlik çox işlənən bağlayıcılardan bəziləri ilə tanış olacağıq. İlk bağlayıcımız "что"dur. "Что" bağlayıcını hər biriniz bilirsiniz. "Что" ki mənasını bildirir. Məsələn, belə bir cümlə deyirəm. "Думаю, что не успею выйти с работы в 5." Fikirləşirəm ki, düşünürəm ki, işdən saat 5-də çıxmağa çatdırmayacağam. Digər bağlayıcı isə "чтобы" və "чтоб" balla içisidir. Bu da sizə tanışdır. Mənalarından biri yenə ki mənasını bilir. Məsələn, хочу, чтобы у неё всё было хорошо. İstəyirəm ki, onda hər şey yaxşı olsun. 1-ci cümləyə baxırıq. Думаю, <laughs> что, fikirləşirəm ki və nə olacaq, onu deyirəm. чтобы <laughs> ise istəy, nə istəyirəm, nə olsun istəyirəm, bunu bildirir. Və shtobudan sonra gələn cümlə hər zaman olur keçmiş zamanda. Biz onu indiki zaman kimi tərcümə edirik. İstəyirəm ki, onda hər şey yaxşı olsun. Amma rus dilində biz onu tərcümə edəndə görürsüz deyirik, "У него всё было". Было, yəni keçmiş zamandadır чтобы bağlayıcısının bir digər mənası isə üçündür. Məsələn, чтобы приготовить салат, мне нужны свежие овощи. Salat, salat hazırlamaq üçün mənə təzə tərəvəzlər lazımdır. Digər ən çox işlənən bağlayıcılardan biri a isə mənasını bildirir. Məsələn, я буду говорить, а ты будешь слушать. Mən danışacağam, sən isə qulağasacaqsan. Növbəti bağlayıcı. А потом, потом sonra deməkdir, а потом sonra isə. Məsələn, сейчас хожу по магазинам, а потом заеду к подруге. İndi mağaz인ləri gəzirəm, daha sonra rəfiqəmə dəyəcəm. Digər bağlayıcı: а то, yoxsa deməkdir. Məsələn, терапес ато опоздаем талес yoxsa gecikəcəyik digər bağlayıcı потому что düşünürəm ki hər birimizə məlumdur bu потому что çünki deməkdir позвонила тебе потому что мне было скучно sənə zəng elədim çünki mənə darıxdırıcı idi və yaxud da darıxdım növbəti bağlayıcı ona görə də Поэтому, mesela, закрыла окна, поэтому стало душно. Pəncərləri bağladım, ona görə də bürkü oldu. Поэтому и, потому что балладжlarını işlənən cümlələri bir-birilə əvəz etmək mümkündür. Məsələn, bizdə потому что да не җит позвонила тебе, потому что мне было скучно, belə deyə bilərik. А мне было скучно, поэтому позвонила тебе. Яна birinci səbəb, daha sonra isə nəticə olanda поэтому deyirik. Və hətta ikinci cümlədə закрыла окна, поэтому стало душно. Bir də deyirəm ki, стало душно, потому что ты закрыла окно. Bürkü oldu, çünki ona görə ki, sən pəncərələri bağladın нобете bağlayıcımız но no və однако bunlar sinonimdir hər ikisi ancaq amma yalnız mənasını bildirir məsələn deyirəm ki хотел позвонить ему но передумала ona zəng etmək istəyirdim ancaq fikrimi dəyişdim və ya da мы назначили время однако не встретились Biz vaxtəyin etdi, amma görüşmədik. Hər iki cümlədə də həm no, həm adnaqa işlədə bilərik. İndi isə ən məşhur bağlayıcı olan i, yəni və bağlayıcısına baxaq. Məsələn, готовлю на ужин суп и котлеты. Axşam yeməyinə şorba və kotlet hazırlayıram. Və ota deyirəm ki, груша сладкая и сочная арбуз ширин və suludur bir də i bağlayıcısı v-dən başqa bildirir həm mənasını məsələn купила и чай и кофе и фруктовый сок həm çay həm kofe həm meyvə suyu aldım Digər bağlayıcımız ili bağlayıcısıdır. Ya və yaxud da yoxsa mənasını bildirir. Məsələn, этот шоколад молочный или тёмный. Bu şokolad südlüdür yoxsa tünddür. Burada yoxsa ato mənasındakı yoxsa deyil. Burada ato nu işlədə bilmərik. Burada bir seçimdir. Belədir yoxsa belədir. Bir də var liba bağlayıcısı. Bu da ya və ya da mənasını bildirir. Məsələn, deyə bilərik ki, eto tşokolad libo molochnoy, libo tëmnyy. Bu şokolad ya südlüdür ya da tünddür. Və yaxud da başqa bir cümlə. Libo yeş, libo neyeş. Və yaxud da ili ilə bağlı digər cümlə. Pridyoş ili net gələcəksən yoxsa yox. Ya ya danı öyrəndik, qaldı bir də gah, gahda. Məsələn, deyirik ki, ребёнок то плакал, то смеялся. Uşaq gah ağlıyırdı, gah gülürdü. Və sonuncu bu günə olan sonuncu bağlayıcımız hər birinizə çox tanış bağlayıcıdır və inanıram ki, hər birimiz bunu gündəlik işlədirik zato balaycəsi bunun tərcüməsini yazmadım. deyəcəmin də niyə yazmadım. Ana staraya zato uhozhennaya. O gocadır. Zato bakımlıdır. Yəni zato sözünə uyğun olaraq Azərbaycan dilində heç bir söz tapa bilmədim. Və düşünürəm ki, siz də bu sözü çox yaxşı bildiyinizə görə tərcüməsini və onu əvəz edə biləcəyiniz bu ifadədə əvəz edə biləcəyi heç bir söz düşünürəm ki, Azərbaycan dilində yoxdur. Və beləliklə bu dərsimizin də sonuna gəldiy çatdıq. Sonda yenə çalışmamız var, həmişə olduğu kimi. Sağ olun, sağlamlıqla qalın.